Salam əziz müəllimlər, bugün ibtidai sinif müəllimləri üçün növbəti sınağın izahına başlayıram. 7-ci sınağımızdır bu. Birinci sualdan başlayaq. Birinci sualın şərtində deyilir, düzbucaqlının perimetri kvadratın perimetrinə bərabərdir. Kvadratın sahəsi 100 kvadrat santimetrdir. Kvadratın tərəfi düzbucaqlının enindən 2 santimetr böyükdür. Düzbucaqlının sahəsini tapın. Əvvəlcə, məsələn, şərtində bizə veriləni baxaq. Kvadratın sahəsi bizə verib 100 kvadrat santimetrdir. Onda kvadratın tərəfi, onda olacaq A bərabərdir 10-a. Çünki kvadratın sahəsi bir tərəfinin kvadratına bərabərdir. Yəni, bunun sahəsi 100-dirsə, tərəfi 10 olacaq. Çünki 10-u 10-a vuranda 100 eləyir. Tapdıq kvadratın tərəfi 10-dur. Onda kvadratın perimetrini tapmalıyıq əvvəlcə. Çünki deyir, düzbucaqlının perimetri kvadratın perimetrinə bərabərdir. Kvadratın və ya düzbucaqlının perimetri P bərabərdir 4A. Kvadratın perimetrinə bərabər olacaq. O da eləyəcək 40 santimetr. Tapdı ki, düzbucaqlının perimetri 40 santimetrdir. Çünki kvadratın perimetrinə bərabər idi. Sonra deyir ki, düzbucaqlının eni uzunluğu enindən 2 santimetr böyükdür. Biz bilirik ki, düzbucaqlının perimetri belə tapılır. P bərabərdir 2 vurulsun A plus B. Yəni, eni və uzunluğun cəmini tapıb 2-yə vurmaq lazımdır. İndi tərəflərin biri digərindən 2 santimetr böyükdür. Onda yazırıq perimetrin əvəzinə 40 bərabərdir 2 vurulsun. Uzunluğu enindən 2 santimetr böyükdürsə, uzunluğu yazırıq x üstə gəlməsin 2, eni isə x. Buradan 40-ı bölərik 2-yə. Qalar 20 bərabərdir 2x plus 2-yə. Buradan da alınır x bərabərdir 9-a. Bu, x bərabərdir 9, düzbucaqlının enidir. Uzunluğu isə bundan 2 santimetr böyükdür. Deməli, uzunluğu olacaq bunun 11, 2 santimetr böyük olduğu üçün. İndi isə bu düzbucaqlının sahəsini soruşur bizdən. Düzbucaqlının sahəsi isə s bərabərdir a vurulsun b şəklində tapılır. S bərabərdir a vurulsun b. S bərabərdir A vurulsun B-yə. Onda bizim düzbucaqlının sahəsi olacaq 9 vurulsun 11, yəni 99 kvadrat santimetr. Burada düzgün cavab D variantı 96 səhv düşüb 99 kvadrat santimetr olmalıdır. Düzgün cavabımız 99 kvadrat santimetr. Keçək ikinci suala. Hovuzda olan suyun birinci gün 8-də 3-ünü, ikinci gün qalan suyun 5-də 2-sini işlətdilər. Bundan sonra hovuzda 240 litr su qalıbsa, hovuzun tutumunu tapın. Hovuzdakı suyu bilmirik, yazırıq x-lə işarə edirik. Birinci gün 8-də 3 istifadə olunubsa, birinci gün olacaq 8-də 3 x. Sonra deyir, ikinci gün qalan suyun 5-də 2-sini işlətdilər. Əgər birinci gün 8-də 3 istifadə olunubsa, qalan suyumuz olacaq 2 çıxılsın 8-də 3 x bərabərdir 8-də 5 x-ə. Bu, bizim qalan suyumuzdur. İkinci gün qalan suyun 5-də 2-sini işlətdilər. Yəni, 8-də 5 x suyumuzun vurulsun 5-də 2 hissəsin. Burada da 5 ilə 5 ixtisar getdi, 8 ilə 2 ixtisar getdi. Qaldı 4-də 1 x. 4-də 1 x. Deyir, bundan sonra hovuzda 240 litr su qalıb. Deməli, birinci gün işlənən suyumuz 8-də 3 x-dir. İkinci gün isə 4-də 1-dir. O da orta mərhələyə gətirəndə 8-də 2 x edir. Bərabərdir 8-də 5 x. Bu, bizim 2 günə işlənən suyumuzdur. Birinci gün 8-də 3, ikinci gün 8-də 2. 2 günə bir yerdə 8-də 5x su işlənib. Onda qalan suyumuza tapaq əvvəlcə. Qalan suyumuz x çıxılsın
8-də 5. Bərabərdir 8-də 3. X. Bu qalan suyumuzun miqdarıdır. Qalan suyumuz eyni zamanda 240 litrdir. Yəni onu tapa bilərik. 8-də 3 x bərabərdir 240-a. Burdan x də bərabər olur 240 vurulsun 3-də 8. 8-ə 3-ə böləndə bölmə əməlinin xassəsinə görə məxrəc və sürət yerini dəyişir. 240-la da 3 x sayırıq, qalır 80. 80-i də 8-ə vururuq, eləyir 640 litr. Düzgün cavabımız C variantı. Keçək növbəti sualımıza. Əyləncə mərkəzində 2 nəfərlik və 3 nəfərlik oturacaqlar var. Cəmi 24 oturacaq və 57 uşaq varsa, 3 nəfərlik neçə oturacaq var? Bunu 2 üsulla həll edə bilər. Birincisi, tənliklər sistemini, ikincisi isə bir dənə tənlik olan, bir dənə tənliyin köməyini həll edəmək olar. Mən sadə üsulla həll edəcəm bunu bir tənlikli tənliklə. Yəni, bir dəyişəndən asılı olan tənliklə. Deməli, 2 nəfərlik və 3 nəfərlik oturacaqlarımız var. Oturacaqların cəmi 24-dür. Onda 2 nəfərlik oturacaqların sayı, 2 nəfərlik olan oturacaqların sayı x-nə olsun. 3 nəfərlik oturacaqların sayı isə ümumi 24 olduğu üçün 24 minus x-nə işarə edirik. Cəmi 24 oturacaq və 57 uşaq var. İndi bu oturacaqlarda, 2 nəfərlik oturacaqlarda məlumdur ki, 2 nəfər oturub. Onda 2 vurulsun, x olacaq. Üstə gəlinsin. 3 nəfərlik oturacaqlarda 3 nəfər oturur. Onda 3 vurulsun, 24 x, yəni oturacaqların sayına. Bərabərdir 57-yə. Yəni, ümumiş alan sayına. İndi buradan sadələşdirib açaq mötərzəndə 2 x üstə gəlinsin. 72 çıxılsın 3 x bərabərdir 57. Buradan deməli 2 x 3 x qaldı mənfi x bərabərdir mənfi 15-ə. Buradan da x bərabər olur 15-ə. Bizdən amma məsələn şərtində bu tapdığımız cavab 2 nəfərlik oturacaqda oturanların sayıdır 15. Bizdən amma 3 nəfərlik oturacaqların sayını soruşurdu. 3 nəfərlik oturacaqların da sayı 24-dən 15 çıxacaq, qalacaq 9. Düzgün cavabımız 9. C variantı. Keçək 4-cü suala. Düz yolun hər iki tərəfində eyni aralıqlarla cəmi 40 ağac əkildi. Yolun uzunluğu 95 metr olarsa, hər aranın uzunluğunu tapın. Deməli, yolun iki tərəfinə eyni aralıqla 40 ağac əkilib. Yolun iki tərəfinə 40 ağac əkilibsə, onda yolun bir tərəfinə 20 ağac əkiləcək. Tənasibdən tapdıq. Deməli, 20 ağacın arasında 20 çıxılsın 1. Bərabərdir 19 ara var. Yolun uzunluğu 95 metr isə hər aranın uzunluğu neçə metr olar? Onu tapaq. 95-i də bölərik 19-a bərabərdir 5 metr. Yəni, bir dənə aranın uzunluğu 5 metrdir. Düzgün cavabımız 5 metr. D variantı. Keçək növbəti suala. 5-ci sual bu tənlikdir. Tənliyi əvvəlcə yazaq və sadələşdir. Tənliyi həll etmək üçün ilk növbədə mötərizənin içini həll etmək lazımdır. İndi biz mötərizənin içərisini həll edək. Yazaq. 2x üstə gəlinsin 4 üstə gəlinsin. Burada 32-di çıxılsın 10-dur. Eləyir 22 üstə gəlinsin 3x bərabərdir 412. İndi burada deməli x-ləri bir yığaq, məlum ədədləri bir tərəfə yığaq. X üstə gəlinsin 4 üstə gəlinsin 3x. 412-dən də 22 çıxanda qalır 390. İndi bu tənliyi həll etmək üçün əvvəlcə biz yerinə qiymətləri qoyub hesablaya da bilərik və yaxud da tənliyi açıb hesablamaq da olar. İndi biz qiymət qoyub aparmaqla uzun çəkər.
Amma imtahanda vaxt az olduğundan qiymət qoyub tapmaq daha məqsədə uyğundur. O vaxt daha məqsədə uyğun olar ki, məsəl üçün burada baxın, x bölünsün 4-dür. Variantlardakı ədədlərdən x-in əvəzinə elə bir ədəd yazmaq lazım ki, hamısı 4-ə bölünsün. Amma biz baxırıq 100-də, 120-də, 84-də, 76-də, 80-də. Hamısı 4-ə bölünür. Ona görə bir-bir yerinə qoyub yazmaq vaxt aparacaq. Onun üçün hesablamaq daha məqsədə uyğundur. Biz də hesablayaq. Bunun məxərci 4-dür, bununki yoxdur, 1-dir. Onda orta məxərcə gətirsək, bu olacaq 2x, bu da olacaq 4-ü vuracaq 3x-a, eləcək 12x-a. Bərabərdir 390. Vurulsun 4. Çünki bunun hər birinin orta məxərcini 4-ə gətirdikdə, bu məxərci 3x-in məxərci 1 idi, 392-də 1 idi. 3x-i də 4-ə vurduq, 390-ı da 4-ə vurduq. Olur, burdan bərabər olur. 13x bərabərdir 390 vurulsun 4. Burada 390-dan 13 ixtisar edir, qalır burada 30. Onda x də bərabər olur, 30 vurulsun 4. Yəni, 120-yə. Düzgün cavabımız C variantı. Keçək növbəti suala. 6-cı məsələ. A-B bərabər 172 ifadəsində azalanı 129 vahid artırıb. Çıxılanı isə 204 vahid azalsaq, A-B fərqi neçə olar? Əvvəlcə bizə verilən ifadəni yazaq. A-B bərabər 172. Deyir ki, azalanı 129 vahid artırıb. Yəni, A üstə gəlinsin 129. Çıxılanı isə 204 vahid azaltsaq. Yazaq. B çıxılsın 204. Bərabər. İndi baxaq görək, A-B ifadəsi formasını necə dəyişdi. A üstə gəlinsin, mötərizələr əvvəlcə açan. Üstə gəlinsin 129. Minus B. Minus B. Burada da minusdur, burada da minusdur. Onda 204-ün işarəsi üstə gələ işarəsi olacaq. Üstə gəlinsin 204. Nə alındı bizdə? Alındı ki, A minus B bu olduğu kimi qaldı. Üstə gəlinsin. Burada da 129-u, burada da 204-dir. İkisinin bir yerdə cəmi 129, üstə gəlinsin 204, 333. Yəni A-B fərqinin üzərinə 333 gəlmək lazımdır. Bunu da deməli 172 vermişdi də bizə burada A-B fərqi. Onun da üzərinə 333 gəlsək, eləyəcək 505. Düzgün cavabımız 505, Y variantı. Keçək 7-ci suala. Bu, vaxt zaman məsələsidir. Saat dəqiqə məsələsi. Deyir, hər 2 saatda 30 saniyə irəli qaçan saat 1 saat sonra 9:40 göstərərsə düzgün saat neçə olar? Deməli, hər 2 saatda 30 saniyə geri qaçır. Yazaq. Hər 2 saatda 30 saniyə geri irəli qaçır, üzr istəyirəm. Onda bir günə 24 saatə, yəni 12 dəfə geri, 12 dəfə irəli qaçacaq. Yəni 30-u vuracaq 12-yə. 360 tənasübə görə. 360 saniyə. 360 saniyəmizdə dəqiqə çevirmək olar. Bölərik 60-a. Bərabərdir 6 dəqiqə. Tapdı ki, saat bir gündə 6 dəqiqə irəli qaçır. İndi bunu yadda saxlayıb bir həftə sonranı fikirləşək. Yazaq. Deməli, bir günə 6 dəqiqə qaçır. Yəni, tapdıq axı 6 dəqiqə. İndi bir həftəyə də 7 gündür. Onda 7 günə 42 dəqiqə irəli qaçacaq. İrəli qaçır, 42 dəqiqə irəli qaçdığına görə bizim düzgün saatımızdan, yəni 9:40-dan 42 dəqiqəni çıxmaq lazımdır. Çünki irəli qaçıb.
9:40-dan 42 dəqiqəni də çıxanda əvvəlcə 9:40-dan 40 dəqiqəni çıxırıq. Eləyir 9:00. Sonra ondan da 2 dəqiqəni çıxırıq. Rahat tapa bilək deyə. O deyəcək 8:58. Yəni saatımız 8:58 olmalıymış düzgün saatımız. Düzgün cavabımız Y variantı. Keçək növbəti suala. 8-ci sual. Namiqin yaşı Həsənin yaşının 2 mislindən bir vahid azdır. 3 il sonra yaşları cəmi 23 olarsa, indi Namiqin neçə yaşı var? Namiqin yaşın X-nə işarə eləyək. Üzr istəyirəm, Həsənin yaşın. Çünki Namiqin yaşı Həsənin yaşının 2 mislindən bir vahid azdır. Həsənin yaşının X-nə işarə eləyək. Namiqin yaşı Həsənin yaşının 2 mislindən bir vahid azdır. Yəni 2x-1. 3 il sonra bunların yaşları cəmi 23 olacaq. 3 ildən sonra Namiqin yaşı olacaq üzərinə 3 gəlməklə. Həsənin də yaşı olacaq üzərinə 3 gəlməklə. İndi bunların hər birini toplayıb 23-ə bərabər eləyirik. Burada yuxarıda alınır 2 qıs üstə gəlinsin 2, üstə gəlinsin x üstə gəlinsin 3. Bərabərdir 23. Burada alınacaq 3 x 2 üstə 3, 5 bərabərdir 23-ə. X bərabərdir 6. Tapdığımız x bərabərdir 6 Həsənin yaşıdır. Həsənin yaşını biz x-nə işarə eləmişdik axı. Həsənin yaşı 6-dırsa, onda Namiqin yaşı 2x-1 idi axı. 2 vurulsun 6 minus 1 eləyir 11 yaş. Deməli, 11 yaşı var imiş Həsən Namiqin. Düzgün cavabımız C variantı. Keçək növbəti suala. 19 AB ilində, 1900 AB ilində doğulan bir adam 1984-cü ildə AB minus 2 yaşında olacaq. 24 yaşı olanda oğlu dünyaya gəldi. 2009-cu ildə oğlunun neçə yaşı olar? Deməli, 1900 AB ilində doğulub, 1984-cü ildə AB minus 2 yaşında olacaq. AB minus 1984-də bu AB minus 2 yaşındadır. Onda bunun AB yaşı olmaq üçün 2 il bu adam vaxt keçməlidir 2 il. Deməli, 1986-cı ildə bu adamın AB yaşı olacaq. Onda doğum tarixi nə vaxtı, neçənci ildə onu tapa bilərik. Yəni, 1986-dan AB-ni çıxarıq, alınar 1900 AB. Buradan da AB-yə alınır, 6-dan B çıxanda B almaq üçün B-nin qiyməti məlumdur ki, 3 olmalıdır, A-nın qiyməti də 4 olmalıdır. Deməli, bu adamın doğum təvəllüdü 1943-dür. Həqiqətən, 1943-cü ildə doğulsa, 1984-cü ildə 43-2, yəni 41 yaş olacaq. Deməli, bu adam 1943 təvəllüddür. Sonra deyir ki, 24 yaşı olanda oğlu dünyaya gəldi. 1943-cü ildə doğulub, üstə gəlinsin 24 yaş. 1967-ci ildə deməli, bunun oğlu dünyaya gəlib. Deyir ki, 2009-cu ildə oğlunun neçə yaşı var? 2009-dan da çıxarıq. 1967-ni bərabər olar 42. Deməli, bunun oğlunun 2009-cu ildə 42 yaşı olacaq. Düzgün cavabımız A variantı. Keçək nəhayət sonuncu sualımıza. 9 hektar sahənin 60% şumlanıb. Şumlanmış sahənin 20% əkilib. Əkilməmiş sahə neçə hektardır? Deməli, biz sahəni 900 hektarın əvvəlcə 60%, yəni şumlanan hissəni tapmalıyıq. 900 vurulsun 60%. Bu da eləyir 540 hektar. 540 hektar sahənində deyir 20% əkilib. Əkilməmiş sahəni soruşur bizdən. 20% əkilibsə, 80% əkilməyib. Deməli, əkilməmiş sahəni 540-ın 80%-ni tapmaqla biləcəyik. Bu da eləyəcək 442 hektar. Düzgün cavabımız D variantı. Bunun başqa üsulla da demək olardı. Əkilmiş sahəni tapardıq 540-ın 20%-in, sonra 540-dan tapdığımız o cavabı çıxardıq. Yenə eyni şey alınacaqdı.
Amma rahat olsun deyə birbaşa elə əkilməmiş faizini tapdıq. Onda daha rahat, sadə yolla hesablaya bildik. Bununla da növbəti videolarının sonuna gəldik. Hər birinizə uğurlar. Növbəti videoda sizlərlə görüşənədək. Sağ olun.